Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Essalatu vesselamu ala rasulina ve ala ali ve sahbihi ecmaîn. Allah ta rahmetleri bilen bu yılına da Ramazan aylarımız kilip jitte inşallah. Ramazan ayları şunday körkem ay. Onu niçik çağıştırıp bula? Mene mektep balasından sorasan, sana en yakşı ay qaysa ay deyse, mektep balası ete indi yal ayı, kanikullardı. Olu kişiden sorasan, sana qaysa ay en kongeline aşağın deyse, ol da ete yal ayıdı, yaki otpuskı alı ayıdı. Endi din boyunca sorasak Müslümanlardan, senin için en bəxetli ay nindi ay deyse, Ramazan ayı deyip ete biz. Elhamdülillahi şükür, şuşu kütüb alğan qonağıbız, Ramazan aylarıbız, elhamdülillah kelip jitte. Ol indi yıl sayın ay jadveli boyunca bir türlü quyaş jadveli boyunca küşüp bara. Şuna da ona alıp tırası yok. Küpten tülgene ile bizden Ramazan ayları biz jey günüydü, kızı günüydü. Biz anı indi küttük. Küp kişi indi sizgensizdir. Jey aylarında da Allah dile jingillik bildi. Hava turşunda bik jingil buldu. Istide bulmadı, salkında bulmadı. Mine hazır ekirinep yazga taba yakınlaşabız. Şuşa Ramazan ayına əzirlik bulur için Allah tələ bizgə birdi Rəcəb ayı, Şaban ayı, ondan sonra Ramazan ayı. Peyğəmbəri bizə etdi aleyhisselam, Rəcəb ayı, Allah tağala ayı, Şaban ayı, bu Muhammed Peyğəmbər yəki özünün ayı, Ramazan ayı, ümmetim ayı, yəki bütün müsülmanların ayı. Şuşa sizin bizim zor beyrəmimiz Ramazan ayları kilib jitə. Ramazan ayı kilib jitkəndə barıbızğa da bik məğlum, xəbər kilə ul oraza tutu. Oraza tutu deyib etkəndə mənamında barıbızda tınab duruşlarıbız, xorab duruşlarıbız orazanın bir yanına işlə tutalar. Ul da bulsa aş qazan orazası. Yəki rızıq bilən beyli oraza. Dinimiz eytə ul aşıqdan aşıq oraza bar əli onun işindəki sirləri, maturluqları, cevherləri ol da bulsa indi nindi orazasın aş qazanına tügel til orazası tutu məslihət kuz orazası tutu məslihət qulaq qol ayaq ağza orazala tutu məslihət nəsə deyən söz Allah aşkır yıldan yıl meşke kilişlərimiz Allah aşkır yıldan yıl oraza tutuşlarımız kübəyə əmmədə ləkin ona qaramasdan tutmağan kişilər də var həm alar etələr min bit avurim mina tuturğa yaramaydı. Şuna da Bismillahirrahmanirrahim. Allah Teala'nın rahmetleri bilen yıldan yıl meşke yürüyüşleri biz kuvveye. Allah'a şükür oraza tutuşlar biz kuvveye. Şuna qaramasdan da oraza tutman kişiler biz arada var. Bilmeyişi onlara ete alabız. Neyse işle birisi, neyse oraza tügül deyip. Lekin onlarının selamettik, güzür, hem kalan bar sebepleri. Mene andı yakınlarımız bulsa, özü bizde hem onlara da kineş, ete biz bit, yarar, aş kazan avurtsa, eyde mene bir ay til orazası tutuyuk hali. Til orazası, eyde hali bir kişi turunda, bir can üyesi turunda, ғайбет әшәкілік сүйлемейінші тұрыға алады. Екі енді ояқ оразасы. Әйді бір ой міне керек мәнжерге, міне керек мәнжерге үрмейге әлі. Қойыр вағытта біз керек мәнжерлеге барабыз, керек мән әбірлер тұтабыз, керек мән әбірлер тұныйбыз, керек мән әбірлер қарыйбыз. Көз оразасы тұтыға әліп әтіп бұла. Көп кішілер міне қазіретті. Қазірет, міне телефонға İki gün minutka kirib bitken idim, qarasam bir saat ötüb bitkendi. Ol bir saat dedi, bir faydalı ey bir qut tapmadım mindi, lakin bir saatim yoqqa çıqqandı. Şuna da mana bu ayda oraza tuta alsaq da Allah'a şükür, eğer de kimden de kimden oraza tuta almasa, bir saat dua kitabı, bir saat Kur'an tefsiri, bir saat şuşunday faydalı məğlumatlar oqıp, Peygamberimiz turunda, dua turunda, Kur'an turunda, kıssalar, kinyeşler, rivayetler biz indi vaqtımızını
əzirli alabız. Sonra da elhamdülillah şuşu orazanı türlü yaktan kürüp buğanın anadıq. Ramazan ayında bütün aylar bilen şağıştırma bularaq Allah Peygamber Rüddet Aleyhisselam Allah Teala bir hesab əcir soğab birer. Ramazan ayından bir günə kiçkinə gənə ey bir işləsək də izilik Allah Teala işsiz siksiz soğabın birer. Həm ində Ramazan ayının bir mübarek mizgili, sırı, təmi, cevheri var. Ol da bulsa Allah Teala etdi. Bismillahirrahmanirrahim. Şehr Ramazan əlləzi unzilə fihil Qur'an'dı. Ramazan ayının bir hikməti, Ramazan ayında Allah Teala Qur'an bulə gitti. Qur'an ol Allah Teala sözü cəmiyyət. Qur'an'da, uqanda, uylara kirek min Allah Teala bilən söyləşirəm deyib. Mənə şuşunday arabıza kişiler var, günlərin bülgülə qoyalar. Mənə min saat 8-də hattı balalarını məktəbə alıp baram, 8-də işkə kiləm, 12-də əbid aşayım, annası namazını okuyayım, saat 1-də minəm tənəfis bitə, xəm, başındayı bir saat bu Allah Teala bilən söyləşəm. Belki bir saat ol Qur'an okuy. Hem ondan sonra indi üye qayta, hem ondan sonra indi qoyla, hem ondan sonra kirib balanı alıp qaytarsan, aşaysan, malın olsa malın qaraysan, işi alın olsa qarın kürəsin. Ləkin minə şuşa Ramazan ayında şuşa bir kürkəm qadətini turmuşumuzğa qoysaq, qalğan aylağa yıl dövründə davam etirgə jinilrək bulacaq. Yəki Ramazan ayında Qur'an indi bu Allah dələn sözü. Qur'an bilən Allah da bizim bilən siləşə, xəm Allah dilə büyük Rabbimiz bizə endəşkəş, əlbəttə biz indi anı işitib tanrağa deyir biz Allah bilsə inşallah. İkinci hikmət var, Ramazan ayında küb müsəlmanlar bir matur bir qədət üzlərinə bilirəb qoydular, xəm uldürüs də zəkətlərini çağıralar. Xər bir mümkünçiliyi bulğan həlli kişi bir yıl doğumunda jiyılğan xayirli hələl kəsibdən bir yıl jiyıldı, bir yıl utdi, hem ondan qalğan 40-dan bir ölüşün miskin, yetim, fakirler, yəki zəkatının bar anda türləri şularğa indi yerdəm idi. Birincidən indi üstübüzdən boruş düşə, zəkat deyən söz tuğanları biz dürüst onlara kirək, zəkatını çıxaru nərsəgə ağır, bəlkə dürüst onlamağandır. Allah Teala sizə, bizə baylıq verdi, elhamdülillah. Şuşu baylıqın 40'tan bir ölüşün Allah Teala bizden arkalı yetimlerge biri. O bizden sizden ölüştü. O yetimlerden ölüşü. Yani Allah Teala bizge birdi. Tapşır alı şuşu yetimge. Tapşır alı şuşu miskinge. Tapşır alı şuşu muhtajga. Deyip, eğer de şuşunu bilmesek, alıp kalsak, yetimler malın aşağı bulabız. Allah'ım sağlasın. Ramazan ayında şunu bilebiz. Üstübüzdeki borçunu düşürebiz. Bu bizden borçumuz. Kim zekat tüley Allah ham tüley. Ol sizden buruş. İkinciden Ramazan ayında bilgene bir şey, ecir sohbları bir küb olarak Allah Teala işsiz, siksiz ol miskinin bir rahmetin sizge. Min rahmetin koytara. Sizin üstüne şu buruşlarını düşürü. Hem şuşunu bir küb indi ecir sohblarına layık bulabız. Üstümüzde bulan buruşumuzu Allah'a şükür düşürebiz. Kimdir indi zekat Allah'a? Ol şuşu aylarda şatlana, kim zekat bire, olana biriye deyir. Tırmış doğanlarımız, mandada şuşunda bir neçkəlik var. Hikmet iyeleri yıl dövründə şuşu iki oran almaşıqa mümkün. Kim mənə tıyılınığına zekat birgen, bu yılını muhtajıqa bulan mümkün. Eli kim tıyılını muhtaj bulan, bu yılını indi zekat bire tığan əhlige, əvrlige mümkün. Şuna da mümkünçlük bar igen, zekat vaxtı kilib jitdiyigen Ramazan ayında birge girek. Çünkü Allah Teala şuşu iki urunu almıştırıp oğa bir jingil Allah Teala'ya. Şuna ihtibar bulağı deyiş biz. Ramazan ayının tam bir hikmeti var. Ol da bulsa, Bismillahirrahmanirrahim. İnne enzelnahu fi leylatil qadr. Allah Teala Ramazan ayında qadir kişesini yaşırıp koydu. Şuşu qadir kişesinde izlerek girek. Kişe deyen sözünde ol. Kişi türünde söz bara. Biz bir Ramazan ayında səhər aşadıq. Niyetləb orazağa kirdik, günü boyu oraz tutabız. Akşam yəki qıyaş bayğaş ağızını aşabız da, mandan başlana kiş. Şuşu kiş geri iftardan səxərgə xətlik, məşhur kişələrdə qədir kişəsin izləyədiyi Allah Teala. Qur'an-ı Kerimdə var. Şuşu qədir kişəsi, ol da bolsa tırqı yaqdan ana indi tınışlığı bilən, maturluğu bilən, bir
hikməti var. Ləkin ana Allah Teala rəhməti bilən hər kişədə izləsək yaxşı bula, çünki tuta alamız. Ramazan ayında şu kişədə bütün fərişdələr, hətta ki Cebrail fərişdə düşə, yer izin qoplab ala, həm biz nə səsuruyubuz, nə səşliyibiz, şuşunu indi Allah-u Teala'ya tapşıra. Bu kişə 1000 kişədən də xeyirlirək, 1000 aydan da xeyirlirək deyib ki, 1000 ay o 83 yıl. Əgər də Ramazan ayında şuşu kişəni biz tuta alıb, biz o vaqatda zikirdə, orazada, təşbihdə, taravihdə, namazda, duada, Qur'an oxub, Allah-u Teala 83 yıl sin şuşu Qur'an oxudan, 83 yıl sin zikirdə oturdan, 83 yıl sin namazda, taravihdə buldun deyib yazıb qoya. İndi ikinci yan qorasaq, Allah'ım sığalsan, şuşu vaqıtta biz bir əşəkəlik, bir qınaq işləsək, Allah Teala'ya ol da 83 yıl şuşu əşəkəlikini işlədi deyib yazıb qoyuqa mümkün. Şu anda Ramazan ayında oraza deyib etdik, oraza aşqazanda, dildə, közdə, qulaqda, qulda, ayaqda, qüngüldə, fikirdə, uyda deyib asızıqlab ödə biz. Hətta ki, fikrimiz də yaxşı olsun. Bulmasa, ansın da fərişdələr indi yazıb qoya. Şuşunda kişə. Həmlə şuşu kişədə bütün fərişdə gelib dua qıla, dualarımızı qabıl qıla, Allah tələni, Allah tələyə tapşıra. Elhamdülillah, şuşunu bir görkəm indi kişələrimiz, ol da olsa Ramazan ayında kişələrimiz. Həm Ramazan ayında tamamlağanda bir zor beyrəm, oraza qayıtı beyrəmə bilən tamamlayı. Oraza qayıtına indi biz barımızda əzələnə biz, Allah'a şükür, məşlərimizdə ütə, şatlıqlar bula. Həm şuşu orazada, oraza qayıtında nərsə işləyib biz? Qubirək indi yaxınlarımızını şuşu beyrəm bilən xotlab, bülöklər bilsək yaxşı bular idi, birək də bizim bağlarımızda. Bir görkən bir qədət var bizim xalqımızda. Xəzrətlərimiz məşiddə bağlarımıza bülök birə biz. Həm şuşu bülökünü birə biz, biz əli məşkə kilgəş, məşiddə uqağanda, həm birə biz qurban qayıtında, oraza qayıtında. Həm bir yıl birəsən, ikinci yıl birəsən, ata-ana siz özünüzün balasılığa biri alasız. Həm indi şuşundu sorau tuva. Bir xədərə bir motor bir yıl birdi, iki yıl birdi, üç yıl, dört yıl bir geçdənsən, namaza kirgeç birə, oraza qayıtına birə, mədrəsəyə uqağa birə, mədrəsədə bir yıl uqub şıqqaçdansın birə, qurban qayıtına, oraza qayıtına, 7-8 mərtəbə bulək birə. Həm anlansın sorau birdi bu xədərə bir bağlanıcı qaç. Bağlalar, sizə xoş baba bülök birəmi? Birə. Mulla baba birəmi? Birə. Qaysısı qubirək? Birə. Bütün bağlalar etdi, mulla baba idi. Şu anda indi bunu şula etdirib, əzrək dinimizini də bağlarımızda motor yaqdan, bülök bilən, ədəb bilən, əxləb bilən biz turasaq idi dinimizini. Bizim də bağlarımız məşidini də yaratır idi, xəzrətini də Allah bilsə, dinimizini də, əti, ənisini də, yaxşını da, yamanını da yaratıb. Allah bilsə, inşallah, bağlarımızın ilgisində tərbiyə bula. Həm ol, üskəş, kiminə bulsun? Din əhəli bulamı ol, tabib bulamı ol, tüzüşü bulamı, oxutuşu bulamı, ana şuşunda tüplü niqiz bula, Allah Teala xorata, dinge xorata məxəbət bula, onlara xorata xürmət bula, həm bizim inşallah cəmiyyətimizdə bəxtli bula. İndi Allah Teala rəhmətləri bilən barımızda bu yılına, Ramazan aylarımızını sağlıq sələmətlikdə xoşalarıqa, şuşa orazalarımızını tuturğa, zəkətlərimizini çıxarıb, taravihlarımızğa yürüb, izgirtlərini qalıb, qadir kişilərimizini izləb, qayıtlərimizdə də şuatlıqlı xəbərlər bilən görüşürgə nasib eləsin. Əs-səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.